Taliban Əfqanıstanda nəzarəti ələ keçirməzdən əvvəl fəallığı ilə məşhur olan qadın, qadın hüquqları müdafiəsi üzrə fəal Taranom Seyidi gələcəyi ilə bağlı çox narahatdır. Hazırda o, Taliban rejimindən gizlənir. Taranom Seyidi CNN müxbiri ilə söhbəti zamanı yaşadığı dəhşəti dilə gətirib. Məlumata görə bu qadının Talibanın gözündə yeganə təqsiri küçələrdə bərabərlik hüquqlarını tələb etməsidir. Buna görə də o, döyülüb və təzyiqlərə məruz qalıb. Bu səbəbdən Taliban qorxusu onu hər yerdə izləyir. Onlar bizə hədə-qorxu gəlməyə və gizlincə edam etməyə çalışırlar. Bunu mənim bir çox qadın tanışlarıma ediblər. Mən ölümdən qorxmuram, lakin onlar məni tapdıqda arzu edirəm ki, məni tez öldürsünlər. Əgər onlar ilk olaraq mənə işgəncə versələr, sonradan ləyaqətsiz şəkildə öldürəcəklər. Hər kəs şərəfli şəkildə ölməyi arzulayır. Taranom Seyidi hazırda ailəsinin və zorakılıqdan xilas etdiyi uşaqların qayğısına qalan yeganə insan olduğunu deyib. Bununla belə ölkədə qalmağın onun üçün ölüm riski daşıdığını vurğulayıb. Seyidi bildirib ki, onun taleyi kömək üçün müraciət etdiyi Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Kanada və digər ölkələrdən asılıdır. O, ölkəni tərk edəcəyi halda da mübarizəsini davam etdirəcəyini deyib.